Sosial şəbəkələrdə kriminal aləmi təbliğ edən səhifələr artıb. Bu kimi hallara video kontentlərdə də rast gəlmək olur. Nümunə üçün YouTube və TikTok-u göstərmək olar. Bu isə uşaq, yeniyetmə və yetişən gəncliyin psixologiyasına təsir edir. Dünən Babəyə qaçaq nəbiyə oxşamaq istəyənlərin övladları bugün Yaponçik Dedxasan həyatını keçmək arzusuna düşür. Təsdiq kimi hər xırda mübahisəyə görə çoxalan qanlı münaqişələri, bıçaqlanmaları göstərmək olar. Bu isə cəmiyyəti narahat edir. Mən uşaqlarımı qoymaram da, yəni belə şeylərlə yəni məşğul olsunlar. Düzgün yol deyil o. Bəs böyüyün elə bir şey paylaşmaq düzgündür? Hayır. Uşaq da ona baxır, ondan öyüd nəsihət götürür. Nə məktəbdə tərbiyə verirlər, nə valideyn fikir verir. Hələ uşaqların da, böyüklərin də fikri zikri telefonda, internetdir. Cəmaati pozan hələ hamısı internetdir. Gənclər çox vaxt təsir altına düşə bilirlər. Yaxşı müşahidə eləsinlər. Həm təbiəti, həm cəmiyyəti. Bax, bütün bu proseslər icbari kulturoloji təhsil və marifin çərçivəsində çox gözəl nailiyyətlər əldə etməyə imkan verər. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyindən APA-ya bildirildi ki, məlum məsələ ilə bağlı araşdırma aparılır. Son 2 ay ərzində polis əməkdaşlarının keçirdikləri texniki tədbirlər nəticəsində, eləcə də vətəndaşlar tərəfindən daxil olan müraciətlər əsasında sosial şəbəkələrdə kriminal aləmə aid həyat tərzini, cinayətkarlığı təbliğ edən bir çox səhifə aşkarlanıb. Araşdırmalarla müəyyən olunub ki, həmin səhifələr izləyici kütləsi və reyting toplamaq məqsədi ilə qeyd olunan istiqamətdə paylaşımlar edir, sonradan isə səhifələrin təyinatını dəyişirlər. Yüzə yaxın bu kimi səhifə idarəçiləri polis əməkdaşları tərəfindən müəyyən edilərək, barələrində qanunvericiliyə uyğun tədbirlər görülüb. Sonda məlumat üçün qeyd edək ki, ən güclü təbliğat maşınlarından biri kinodur. Əfsus ki, ciddi döyüş, tarixi və s. janrda kino qıtlığı tamaşaçılara tövsiyə olunmayan əcnəbi kriminallara möhtac qoyur. Nəticədə isə Varovskoy yaşam bizim mental dəyərləri üstələməyə başlayır. Bəli, Azərbaycanda isə film sənayesi çox zəifdir. Azərbaycanın iki kino ittifaqı birləşib, Azərbaycan Kinematografçılar İttifaqı olsa da xeyri olmadı. Ötən əsrdə doğulanlar müxtəlif film qəhrəmanlarının özünə kumir seçib böyürdü. Kimsə Koroğluya oxşamaq istəyirdi, kimsə Mixailoya. İndi isə çəkilən mavi ekran əsərlərinin əksəriyyəti komediyadır və insanlar intiqama, huzuya, şirinə, fəlakətə gülsələr də onlara bənzəmək istəmirlər. Halbuki, 1-ci Qarabağ müharibəsi ilə yanaşı, zəfərlə tamamlanan 44 günlük savaşın şəhidləri, qaziləri barədə kinolar lent alıb, özümüzə elə özümüzü sevdirərdik. Azərbaycanlı uşaqlarda əlacsız qalıb, Superman, Batman, Thor, Hulk, Spider-Man kimi real olmayan komiksləri özü üçün ideala çevirməzdi. Axı bizim gerçək və şanlı tariximiz, qədim dövlətçilik ənənələrimiz var. Nəzrin Müşfiq qızı, Vüsal Bayramov, APA TV.